İşğaldan azad edilən ərazilərimizdə bir tərəfdən quruculuq işləri davam edərkən, digər tərəfdən sakinlərin sayı artır. Şuşada 32 ildən sonra körpə səsi eşidilib. Doğum hər kəs üçün əlamətdar hadisədir. Ancaq bu hadisəni bizim üçün daha önəmli edən onun illər boyu susmuş bir diyarın qucağında baş verməsidir. Qarabağda qurulan yeni həyatdan çox danışırıq. Bax, əsildir çəliş, yeni həyatın başlanğıcı elə budur. Xankəndi şəhərindən doğuş sancıları ilə Şuşa modul tipli xəstəxanasına gətirilən 34 yaşlı Təranə Xamıyevanın 3-cü övladı Şuşada dünyaya gələn ilk körpədir. Xəstəxanaya çatdırılan ananın vəziyyəti bir qədər ağır olsa da, həkimlərin vaxtında və düzgün müdaxiləsi ilə doğuş normal keçir. 38 həftə 3 günlük hamiləlikdə doğum sancıları başlamış bir qadını müayinə elədim və qadın təcili olaraq Şuşa şəhər modul tipli xəstəxanaya təxliyə olundu. Baxmayaraq ki, qadının arterial təzyiqi hədsiz dərəcədə yüksək idi, doğuş baş verənə qədər arterial təzyiq normallaşdırıldı və normal təzyiqlə qadını doğuşa bıraxdım. Saat 16:15-də normal doğuş baş verdi. Azad Şuşa şəhərinin İlk sakini doğuldu qız uşağı, cinsi qız, çəkisi 3 kilo 200, boyu 52 santimetr. Hazırda anaya və körpəyə zəruri tibbi xidmətlərin göstərilməsi davam etdirilir, vəziyyətləri qənaət bəxşdi. Qanlı qadalı müharibələrin tüğyan etdiyi dünyada sabit, firavan, sakit ölkəmizdə 30 ildən sonra işğaldan azad edilən Şuşada körpə səsi gəldi. Körpəmizin adı da bəllidir və o öz otağında anası ilə bir yerdədir. Mən də çox sevinirəm ki, bu müharibə dövründən sonra Şuşada ilk körpə səsi gəldi. Çox sevinirəm, çox qürur duyuram. Bu 3-cü uşaqdır. Qız uşağı dünyaya gəlib, adını da atası fikirləşib. Mehriban xanım qoyub, həkimlərimizdən, baş həkimi, uşağın öz həkiminə, ümumiyyətcə bütün kollektivə çox təşəkkürümü bildirirəm ki, mənə çox yaxşı münasibət bildirdilər, çox yaxşı baxdılar. İki oğuldan sonra qız atası olmağın sevincini yaşayan ata da hisslərini bizimlə bölüşdü. 4 ildir işğaldan azad olunmuş ərazilərdə işləyirəm. Yoldaşımın bir yerdə, ailəmin bir yerdə Şuşada qaldım, Şuşa şəhərində. İlk uşaqda Şuşada anadan olmağına günü, ona görə çox sevincəyi Allah şəhidlərimizə rəhmət eləsin, qazilərə can sağlığı versin. Qeyd edək ki, tibb müəssisəsinin həkimləri tərəfindən Təranə Xamıyevanın hamiləlik müddətində zəruri müayinələr aparılıb və onun vəziyyəti daim diqqətdə saxlanılıb. Rəşad Rəşidov, Tərlan Salahov, İlmira Seyfəddin qızı, İTV Xəbər, Şuşa.